Ana rəhmi, əfsanə. Natəvan oğlu Mehdiqulu ilə qızı Xanbikənin əlindən tutub seyrə çıxmışdı. Yazın yaxşı vaxtı idi. Yalyamacın tamaşasından doymaq olmurdu. Qarlı quzeylərin ağlayan, güllü güneylərin gülən günləri idi. Bulaqların, çayların qəhqəh çəkən, uğunub gedən anları idi. Birdən onların qarşısına bir at da çıxdı. Qucağında da bir əlik. Ovçu tüfəng tapançalı, yay oxlu, qılınc qalxanlı, şah qatarlı idi. Atdan indi. Natəvanı yaxşı tanıyırdı. Onun qəzəllərini az əzbərləməmiş, kefinin kök vaxtı dərələrdə, meşələrdə avazla az oxumamışdı. Xanım, dedi, bugünkü ovum sizin qismətinizdir. Uşaqlar əl-ayağı bağlı əliyə qorxa-qorxa yaxınlaşdılar. Əllərini ehtiyatla toxundurdular. İlk təmasdan diksinən əlik tumara tez yatdı, xoşallandı. Ölüm vahiməsi yaşlı gözlərindən çəkildi, çapaladı. Sanki Natəvandan imdad istədi. Onu köməyə çağırdı. Əl qolumu aç, dedi. Mən də anayam. Mən də balalarımın yollarda qalan gözlərini özlərinə yığmaq, həsrətli gözlərinin sel yaşlarını qurutmaq istəyirəm. Natəvan baxıb gördü ki, ana əlikdir. Süd verən vaxtıdır. Ona görə də məmələri şişlənib. Ovçuya dedi. Əliyin əl-ayağını aç. Balaları yolunu gözləyir. Ovçu pərt oldu. Dinmədi. Uşaqlar anasının ətəyinə sarmaşdılar. Yox, ana, dedilər, qoy evimizə aparaq, biz onu saxlamaq istəyirik. Natəvan çox dedi, uşaqlar az eşitdi. Ayaqlarını yerə döyə-döyə zar-zar zarıdılar, yalvardılar. Ana gördü ki, əmrlə, hökmlə nə əliyi onların əlindən ala biləcək, nə də balalarının ürəyini sındırmağa dilindən var gələcək. Oturdu, uşaqlarının hərəsini bir dizinin üstünə alıb, onlara maraqlı, təsirli bir əhvalat danışmağa başladı. İniş ilin söhbətidir. Siz onda lap balacaydınız. Sizi yatırmışdım. Bax, o dağın dalını açdım ki, qantəpər çiçəyi yığım. Gətirib beşiyinizin başından asım. Qantəpərin ətri uşağın üzünə lalə rəngi gətirir. Otaq, ev düz bir həftə müşkəmbər qoxuyur. Bir də gördüm, meşədən bir dəstə at da çıxdı. Atlarına çapdılar. Üstümü aldılar. Barmağımda qızıl üzüklər, biləyimdə bilərziklər, qulağımda qiymətli sırğalar, boynumda boyunbağı, belimdə gümüş kəmər vardı. Bu quldurlar məni meşəyə aparıb öldürmək istədilər. Sonra da daşqaşımı soyub aparacaqdılar. Axı, kəsik baş dilsiz olar. Məni xeyli sürütlədilər. Qulağıma sizin səsiniz gəldi. Elə bildim, oyanmışsınız. Məni çağırmışsınız. Sizə hay verməmişəm. Ağlaya-ağlaya, ay ana deyib, çığıra-çığıra çöllərə düşmüşsünüz. Dartındım, quldurların əlindən çıxdım. Özümü qayalardan ata-ata qaçdım. Gəlib gördüm ki, siz doğrudan da yetim quzu kimi məliyirsiz. Səsiniz dağlara ün salıb. Mənim balalarım, bu əlik də anadır. Balaları var. Görmürsünüzmü ki, süddüdür. Siz istəyirsinizmi ki, əliyin balaları yetim qala? Uşaqların hərəsi bir yandan Natəvana sarmaşdılar. Yox, ana, dedilər. Yox, yox, istəmirik. Ovçu əliyin əl-ayağını açıb buraxdı. Uşaqlar onun qaçmağına baxa-baxa sevindilər.